Əz-Zəlzələ Zəlzələ Suresi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə İzə zülzilətil ardu zilzələhə Yer titriyib lərziyə gələcəyi zaman وَأَخْرَجَتِ الْأَرْضُ أَثْقَالَهَا وَقَالَ الْإِنْسَانُ مَا لَهَا Yer öz yükünü bayra atacağı və insan ona nə olub deyəcəyi zaman يَوْمَئِذٍ تُحَدِّثُ أَخْبَارَهَا بِأَنَّ رَبَّكَ أَوْحَى لَهَا Həmin gün yer öz əhvalatlarını danışacaqdır. Çünki Rəbbin ona vəhd edəcəkdir. Yevme idi yasdurun nasu ashtatan li yuraw a'maluhum. O gün insanlar əməllərinin onlara göstərilməsi üçün dəstə-dəstə gələcəklər. Fe men ya'mal mithqala zarratin khayran yarah. Zərrə qədər yaxşılıq edən əvəzini alacaqdır. Və men ya'mal mithqala zarratin şerran yarah. Zərrə qədər pislik edən də əvəzini alacaqdır.